Salam, hər vaxtınız xeyir əziz şagirdlər, əziz izləyicilər. Hal-hazırda 6-8 riyaziyyat kitabımızdan, deməli izahlara qaldığımız yerdən davam edirik. 73-cü suala baxırıq. 73-cü sualda ədədlər verir. Biri kanonik formada, sadə vurğuları ayrılışı formasında verir. Digərləri 300 və 108-dir. Digərlərini də sadə vurğular şəklində göstərsək, 300 tutaq ki, buradan bərabər nəyə? 3-dür 1, vuraq, 2-dür 2, vuraq, 5-dür 2. 108 də buradan bərabərdir. 36 vuraq 3 kimi göstərsək, buradan və ya 27 vuraq 4 kimi daha məsləhət olar. 27 olacaq 3-ün kubu, 4-dəki 2-nin kvadratı. Əkob istəyirsə bizdən bu ədədlərə, deməli, ən böyüklər, qüvvət ən böyükləri götürməliyik. Məsələn, qüvvət ən böyüklər nədir? Göründüyü kimi burada 5-ün kubu və 2-üstü 5 var. Bir də 3-üstü 3 var. Aha. İndi burada 5-in kubu ilə, deməli, 2-üstü 5-i mən bu şəkildə yaza bilərəm. Yəni, 5-in kubu vuraq, 2-nin kubu vuraq, 2-nin kvadratı vuraq bir də 3-üstü 3. Bu bizə nə verəcək? Bu bizə verəcək 10-un kubu, yəni 1000 verəcək. 1000, 2-nin kvadratı vuraq, 3-ün kubu da, onsuz da, bayaq solda da yazmışıq burada, 108-ə bərabərdir. 108, 1000 olacaq cavab. 73-cü sualda A variantı düzgün cavab. 74-cü suala baxırıq. A ilə B hər ikisinin natural ədəddir. Və bizə nə deyir? A çıxaq 3 vuraq B üstə gəl 7 bərabər 44 olduqda A kvadratı üstə gəl 2AB üstə gəl B kvadratının ən kiçik qiymətini istəyir bizdən. Verilən, yəni sonda verilən ifadə, məsələn bu müxtəsərlə göstərsək nəyə bərabərdir? A üstə gəl B-nin hədd kvadratı. Yəni bu deməkdir. Və daha sonra mən burada 44-ü hansı iki ədədin hasili formasına göstərə bilərəm. Ona baxmalıyam. Məsələn, olacaq 1 vuraq 44, 2 vuraq 22, sonra 4 vuraq 11, başqa varmı? Başqa yoxdur. Və bizdən ən kiçik qiymət dediyi üçün çalışıb bunların içərisində, yəni qiymət ən kiçik olanları götürməliyik, 4 ilə 11-i götürürəm. Ona görə A çıxaq 3 bərabər tutaq ki 4-dür, buradan A bərabər 7 olacaq. Bir də B üstə gəl 7, buradan bərabər deyək 11 olarsa B bərabər 4 olacaq. Yəni A 4-dür, A 7-dir, B də 4-dür. Bu zaman aparıb yerinə yazsam, A üstə gəl B-nin hədd kvadratı olduğuna görə, deməli 7-nin üstə 4 gəlib kvadrata yüksəltməliyəm, bu da 120 eləyəcək. Yəni düzgün variant burada C variantı olacaq. 6-cı simlər üçün heç bunu, yəni onu da deyim, kvadrata yüksəltməyə ehtiyac yoxdur. Yəni bu şəkildə də aparıb yerinə yazıb 120-ni ala bilərik. Yəni müxtəsər bu modul sürəti tamam altda yoxdur, amma yenə də bu şəkildə göstərmək olardı deyə yazdım. 75-ə baxırıq. Aşağıdakı ifadələrin hansının qiyməti n-in bütün qiymətlərinə tək ədəddir? Bu tip ifadələrdə bir dəfə n-in yerinə tək, bir dəfə də cüt verib yoxlamaq olar. Məsələn, burada tutaq ki, n-ə cüt versəm cüt olacaq. A variantını danışıram. Tək versəm tək olacaq. Ona görə bu deyil. C də həmçinin tək qiymətində tutaq ki, cüt olacaq, cüt qiymətində tək olacaq. Və bütün qiymətlər tək ədəddir. D variantına baxırıq. Deməli n-in qiymətindən asılı olmayaraq 2-yə vurduqsa ədəd orada cüt olur və cütün üzərində bu 5 tək ədədi gəlir isə artıq burada nə olur ədəd? Tək olur. Ona görə burada düzgün variant 75-də D olacaq. 76-da eyni qayda. Bizdən nə istəyir? Cüt olar deyir. Bu hər zaman təkdir. Məsələn bunu atmaq olar. Cüt olar deyirsə bu tək ola bilər, cüt ola bilər. Bu da gələcək. Hər ikisindən ola bilər yəni. Burada isə tək qiymət versən elə burada məsələn tək versən tək olacaq. Buna baxaq. N kvadratı üstə gəl 5-ə də. Deməli 2 versəm, yəni cüt versəm onsuz cüt olacaq. Tək versəm tutaq ki 1 versəm, 1 versəm cüt olacaq. Yəni ən kiçik olaraq 1 götürdüm. Ona görə A variantı olacaq burada. 77-ci sual və 78. Bunlar hər ikisi yenidir. Birinə baxaq. A 22, yəni A 22 deyərkən, yəni 2 rəqəm, 3 rəqəmlə də kimi götürürük bunu. 22 çıxaq A 2. Bu şəkildə yazsaq 6 alta. Bura 0 olacaq. Bundan bir çıxan da 2-dən nəsə çıxsaq, yəni 110 olmalıdır burada. Ona görə A burada 1 olacaq. Deməli bu 122 imiş. Ki bizə nə istəyir? A-nı istəyir. A-nın qiyməti 1 imiş. A variantı burada düzgün cavab. 78-ə eyni qayda. 79-cu sual eyni tipdə bir sualdır. Deməli, mən buradan bunu əlaqələndirməliyəm. Ona görə bunu belə yazıram. Bax, A, B, 3 rəqəmli ədəd, deyək ki, vuraq 10, 4 rəqəmli olsun, sonra üstünə gəlirəm 2.
Yəni bunun da qiyməti n olarsa, onda burada nə olacaq? 10 vurax n üstə gəl 2 olacaq. Yəni burada B variantı olmuş olacaq. 80-ci suala baxıram. 480, 432 ədədinin neçə tək müxtəlif sadə böləni var? Neçə tək müxtəlif sadə böləni var? Sadə bölən, yəni 432-ni burada bölməliyik 2-yə. Yəni burada tək müxtəlif sadə bölən 2-ni nəzərdə tutmur. Ona görə 432 bölür 2-yə. 2 sadə bölənlərin hamısını tapaq. Oradan 2-ni götürməyəcəyik. Deməli, tutaq ki, bunu böləndə 216 eləyəcək. 216-ın əslində sadə bölənləri məlumdur. Yəni burada 2 və 3-dən ibarətdir. 2-ni nəzərdə tutmursa, orada bir dənə 3 olacaq. Yəni C variantı. 81-ci sual 648 ədədinin neçə tək natural böləni var? Bu da maraqlı sualdır. 648 deməli iki növbədə sadə vurğunla ayırmalıyıq. Deyək ki, 2-yə böldüm. 324 elədi. 324 əslində 18-in kvadratı kimi göstərib də yazmaq olar. Yenə də baxaq. 162, 2, 81, 81 və burada 3-üstü 4 olacaq. Artıq yazmadım gerisini. Burada da 1 olur. Deməli, neçə deyir tək natural böləni var? Tək natural böləni deyirsə, mən onda bunu atıram kənara. Çünki mənə ikilər lazım deyil. Ona görə 3-üstü 4-ün nə qədər tək natural böləni olacaq ki? Yəni, bunun natural bölənlərin sayı deyirik ki, n üstə gəl 1-dir. Ona görə 5 dənə olacaq. 4-ün üstünə 1 gəlirəm, 5 olacaq. Düzgün variant burada. Yəqin ki, D variantı. 81-ci sualdır. 82-ci suala baxırıq. ABC üç rəqəmli natural ədəddir. ABC bərabərdir 19 üstə gəl A, üstə gəl B, üstə gəl C olarsa ən böyük ABC ədədini istəyir bizdən. Açarıq. Üç rəqəmli ədəd kimi təbii ki, bunu açarıq. Burada açsaq nə baş verəcək? Deməli, olacaq nə? 100A üstə gəl 10B üstə gəl C bərabərdir. Bunu da 19-u vurub mötərizənin içindəkini açaram. Olacaq burada 19 deməli. A üstə gəl 19, B üstə gəl 19, C. Bir dəqiqə bunu bir deməli bu şəkildə göstərsək bəlkə daha rahat olar. Aha. İndi burada 100A-dan çıxıram 19-a. 100-dən 19 çıxanda 81A olacaq. 81A deməli 10B çıxaq, 19B çıxaq, 9B olacaq. Bir də C çıxaq 19C, bu da çıxaq 18C olacaq. Bərabər 0. Bunun hər tərəfini bölürəm 9-a. 9-a böldüyüm zaman 9A çıxaq B çıxaq 2C. Bu bərabər 0 olacaq. Deməli, buradan B bərabərdir. Belə yaza bilərik. Baxın, B bərabərdir. Deməli, 9A çıxaq 2C. İndi bizə nə deyir? Ən böyük ABC ədədi üçün. Ən böyük ABC ədədi üçün, yəni bunlar 1-dən 9-a qədər. Yəni 1-dən 9-a dərkən A 1-dən 9-a qədər, digərləri 0-da ala bilər. Və B-nin ən böyük qiyməti 9 yazsam əgər, onda bura yazacağım 9. 9 bərabərdir. Çalışıb C-yə də orada ən böyük qiymət qoymaq olar. Ki orada gəlsin, məsələn B üstə gəl 2C olanda daha böyük qiymət versin. Ona görə belə yazaq. 9A çıxaq 2 vuraq 9. Burada da olacaq nə? 9A bərabərdir. 9 üstə gəl 18, 27 olacaq. A buradan bərabər, deməli 9A 3 olacaq. A-nın qiyməti olacaq 3. A-nın qiyməti 3-dür. Digərlərinə də yəni 9, 9 vermişdik. Ona görə 399 olacaq. Növbəti suala baxırıq. 83-cü sual. 240 ədədinin kvadratına böldükdə qismətdə A-nın 30 misli alınır. 480-i A üstə gəl 3 ədədinə böldükdə alınan qismət istəyir bizdən. Cavablarda bu kitabdan, yəni nisbətən belə deyim, yanlışlıqlar digər məntiq bir kitablarının nəzərində daha çoxdur. Ona görə üzrlü sayasız. Hər halda növbəti tirajlarda düzəltməyə çalışacağıq. Yəni bu sual da deyəsən kitabın arxasını səhv vermişik. 240 ədədinin A kvadratına böldükdə yazaq yenə də həllini. 240-ı bölək A kvadratı. Böldükdə deyir, A-nın 30 misli alınır. Yəni, A vuraq 30. O zaman burada nə olacaq? Deməli, 30 A kubu bərabər 240 olacaq. 240-ı böləcəm 30-a. A kubu bərabər 8 olacaq. A bərabər 2 olacaq. A-nın qiyməti neçəymiş? 2. Əgər A-nın qiyməti 2-dirsə, 2-nin sözü çıxanı neçə eləyəcək? 5. 485-ə bölünür nə olacaq? 485-ə bölünür bərabər 96 olacaq. Amma bizdən deyir ki, yəni cavabları ayna verib. A-nın qiyməti 2 idi axı. Ona görə deməli 48 vuraq
A şəklində göstərə bilərik. Deməli 96-nı. Burada da düzgün variant A variant olacaq. 83-cü sualda. 84-cü suala baxırıq. Burada 1111-a. Çıxaq 1111 B kimi göstərə bilərik. Buradan 1111-i çölə çıxardarıq. A çıxaq B olacaq. Burada da 11 vuraq A çıxaq B olacaq. A çıxaq B-lər getdi. Burada da qalacaq 1111 bölək 11. Hər halda deməli nə olacaq? 101 olacaq. Bərabər 101-ə. D variantı 84-cü sualda. 85-ci suala baxırıq. Bu x-in hansı qiymətində bu ədəd 9-a bölünməz, amma 3-ə bölünər. Rəqəmlərin cəminə baxırıq ilk öncə. Burada 6, 7, 1, 14 olur rəqəmlərin cəmi. X bərabər 1 olarsa 15 olacaq, bölünməyəcək. Hə, bizdə hansı qiymətində istəyir? Onda elə 1 ola bilər. Və ya bunu 3-ə artırsaq 18 olacaq, yəni 4 olsa. Amma bizə 18 olması lazım deyil. Bizə 21 olması lazımdır. Onda 21-dən elə çıxarıq 14. Bu da 7 olacaq. D variantı 85-ci sualdan. 86-cı sual yenə bölmə ilə bağlı bir sual. 5x, 4x. Yəni, bunlar yenə 4 rəqəmlə ədəd kimi götürürük. Ədədinin 12-ə tam bölünməsi üçün x-in neçə qiyməti var? 12-ə tam bölünməsi üçün deyəndə, yəni burada demiş ki, 12-ə bölünmə əlamət nədir? 3-ə və 4-ə bölünən ədədlər 12-ə bölünür. Ona görə burada ədədin sonu ilk növbədə nə olmalıdır? Ola bilər 0, 4, 8. Yəni bu qiymətlər olmalıdır. Daha sonra, bir də 5-3-ə 4 gəlsə etdi, deməli, neçə eləyəcək? 5-3-ə 9 eləyəcək. Onda elə bir ədəd olmalıdır ki, x neçə olar? Hə, onda 4-8 ödəməyəcək orada. Çünki hər ikisini 2-ə vurduqda təzdən, yəni özü 3-ə bölünmür. Burada məcbur onda nə olacaq? 0 olacaq. A variantı 86-cı sualda. Həm 3-ə bölünsün, həm də 4-ə bölünsün. 87-ci sual yuxarıdakı sualla oxşar bir sual. Burada yenə də qüvvətlər ən böyük olanları götürmək lazımdır. 5 üstü 7-ni götürdüm buradan. 2 üstü 5-i götürdüm. Ən böyüklər. Bir də bir dənə 3-ü götürəcəm deyəsən. Bunu da bu şəkildə vura bilərik biz. Məsələn, 5 üstü 7-ni parçalayıram. Yazıram elə bil ki, 5-in üstü 5. 5-in kvadratı vuraq 5 üstü 5. Bax, bunu belə göstərdim. Bunun da hasili 10 üstü 5 eləyir. 10 üstü 5 nə deməkdir? Yəni, o 1-in arxasında 5 dənə 0. Onda 5-in kvadratını vururam 3-ə, 75 olacaq. 75-in arxasında 5 dənə 0 olacaq. Deməli, 5 dənə 0. Düzgün variant 2, 4, 5, D variant. 88-ci sual eyni sualdan, amma burada üstləri ən kiçik olanları götürəcəksiniz. Buna baxmıram artıq. 89-cu suala baxırıq. Neçə natural böləni var? Bəli, bu ədədləri biz nə etməliyik? Sadə vuruqları şəklində göstərməliyik. 72 tutaq ki, 9 vuraq 8 kimi göstərsək, 2-nin kubu vuraq 3-ün kvadratı. 25-i 5-in kvadratı, 18-i yenə də 3-ün kvadratı vuraq 2 kimi göstərə bilərik. Bu bərabərdir. 2-dən nə qədərdir? 4 dənə. Oldu 2 üstü 4. 3-dən nə qədərdir? 4 dənə. 3 üstü 4, bir də 5-in kvadratı. İndi artıq bunun natural bölənlərini tapa bilərik. Natural bölənlərin düsturu demişdik. Necə idi? Qüvvətlərin üzərindən hər hansına 1 gəlirik, vururuq 1-1 ilə. Olacaq nə? 5 vuraq 5 vuraq 3. Bu da bərabərdir. Deməli, 25 vuraq 3, 75 olacaq. 89-cu sualda. Aha, 90-cı suala baxırıq. 250 ədədinin natural bölənləri hasili. Bunun üçün ilk öncə natural bölənləri hasilinin düsturunu bilmək lazımdır ki, A-nın tutaq ki, natural bölənləri hasili nəyə bərabərdir? A-nın natural bölənləri hasili A üstündə NB bölək 2-yə bərabərdir. Yəni, natural bölənlərinin yarısı. Yəni, 250-nin burada natural bölənlərini tapırsaq, əgər 25, tutaq ki, belə yazarıq da, yəni 5-in kvadratı vuraq, 2 vuraq 5. Başqa sözlə, 5-in kubu vuraq 2 üstü 1. Bununla natural bölənləri olacaq 4 vuraq 2, yəni 8. Amma yarısı götürdüyümüzə görə 250 üstü buradan 8-in yarısı 4 olacaq. O da A variantı 90-cı sualda. 91-ci suala baxırıq. 300 ədədin natural bölənləri hasili. Eyni sualdır, eyni tipdə sualdır. Buna artıq baxmıram. 92-ci suala baxırıq. ABC natural ədədləridir. K-nın ən kiçik qiymətini istəyir bizdən. Bunun üçün yenə buna oxşar bir sual var idi əvvəlki səhifələrdə. Bunun üçün nə edirik? 3, 10, 7. Əkob taparıq. Əkobun üzərinə 2 gələrik. 212 olacaq burada. Çox şükür ki, C variantı düzgün cavab.
90-cı sual da eyni tipdə sualdır. Əkop tapılıb üstünə 1 gəlinəcək. 94-cü sual tam bölənlərin cəmi. Yəni, deməli, tam ədədin tam bölən, istənilən ədədin tam bölənlərin cəmi burada nəyə bərabərdir? 0-a bərabərdir. Yəni, bunu artıq hesablamağa ehtiyac yoxdur. 95-ci sual 2000 tam, yenə tam bölənlərin cəmi D variantı olacaq burada. 96-cı sual 96-cı sualda biz qalıqdan, yəni bu hasili demir, 9-a bölünməsindən alınan qalıq istəyir. Düzdürmü? Biz burada nə edə bilərik? Burada ayrı-ayrı qalıqları tapıb, bir-birinə vurub onu 9-a bölünməsindən alınan qalığa baxa bilərik. Yəni, tutaq ki, olacaq nə? Baxın, bax, burada verilən ədədə fikir versək, bax, 9 bölünür, 27 bölünür, 54 bölünür, burada qalıq olacaq 6. Digər tərəfdən, məsələn, rəqəmlərin cəminə baxarıq artıq bu tərəfdən. 1-in üstə 5 gəldim, 6, 3 gəldim, 9, buradan da qalıq yəqin ki, 2 olacaq. 6-nı 2-yə vursam, bərabər 12 olacaq, 12-də o 9-a bölünməsində qalıq, üstə bərabər. D variantı bu sualda. 97-də eyni qayda, burada məsələn deyək ki, bax, ayrı-ayrı bölsəm, 7, 21, 7. Buradan qalıq 8 çıxacaq. Bunu da eyni formada bölsəm, buradan qalıq 4 çıxacaq. 8 bıraq 4-ün 32-ni deyək ki, 7-yə bölünməsindən alınan qalıq nəyə bərabərdir? 4-ə. 28-də baxırıq 0-dan və 1-dən fərqli. A, B, C rəqəmlərinin yerləri dəyişdirilərək əldə edilən 3 rəqəmli 6 ədədin cəmi ilə bağlı aşağıdakılardan hansı mütləq yanlışdır? Yəni, bizdən əslində nəyə istəyir? Tutaq ki, ABC ədədləri deyil, ABC. Bunun yerini dəyişdən nə olacaq? BAC, məsələn, ACB. Yəni, burada 6 dənə ədəd var. Hər birindən də belə bir şey olacaq. Bax, yəni, 100-lükdən 2 dənə, tutaq ki, 10-lükdən 2 dənə, təhliyindən 2 dənə və belə bir şey gəlib çıxacaq ortaya. 222, vuraq A üstə gəl, B üstə gəl, C olacaq. İndi bizə deyir ki, aşağıdakılardan hansı mütləq yanlışdır? 5 rəqəmli bir ədəddir. 5 rəqəmli bir ədəddir. Ha, bu, elə bu olacaq deyəsən, bu gözləsin. Gözləsin. 2-yə bölünə bilir, bəli, mümkündür. 3-yə bölünə bilir, bəli. 6-ya bölünə bilir, bəli. Burada düzgün variant, onda A variant olacaq. Deməli, 98-ci sualda. Növbəti suala baxırıq. 99-cu sual. 99-cu sualda deməli A bərabərdir. Yəni 48 dənə 1 verir burada. Digər tərəfdən 24 dənə burada nə verir? 2 verir. Bunun həlli əslində nisbətən uzundur. Bilmirəm indi burada nə qədər sığdıra bilərik. Amma bunu deyə bilərik ki, bu misalla bağlı. Biz elə bil ki, bunu göstərməliyik necə? Məsələn, burada 48 dənə 1 yoxdurmu? Bunu yazmalıyıq. Elə bil ki, belə göstərək daha. 1 vuraq 10 üstü 0. Bax, 1 vuraq 10 üstü 0. Üstə gəl, 1 vuraq 10 üstü 1. Yəni, 10-da yəni. Üstə gəl, 1 vuraq. Yəni, bu şəkildə birlərinə getsək, onda belə deyəkdir. Daha rahat olar. Yəqin ki, 1 dəqiqə. Belə yaza bilər. Buna bir tutaq ki, K desəm, buna bir N desəm. Olacaq nə? Bax, bu ifadə elə yazaq. Yəni, K bərabərdir buradan. Birinci ifadə. Tutaq ki, olacaq. Bax, 1 üstə gəl, 10 üstə gəl. 100, yəni bu şəkildə davam edirəm. Hara qədər gedirəm? 10 üstü 47-yə qədər. Yəni burada 48-i artıq biri də nəzərə alsaq orada 10 üstü 47-yə qədər olacaq. Daha sonra buradakı ədədi də eyni formada yaza bilərəm, amma burada 2 artıqdır. Ona görə mən onun ikisini qabağa çıxardacağam. Deyək ki, N ya da L olsun. Bərabərdir. Buradan ikini qabağa çıxardacağam. Və çalışıb bu formada göstərəcəm. 1 üstə gəl, 10 üstə gəl, 100. Burada axırıncısı nə olacaq? 10 üstü 23. Üstə gəl, 10 üstü 23. Aha. İndi burada K-nın, deməli, hər tərəfini 9-a bölsəm, yəni 9-a bölsəm, 10 çıxaq 1 kimi 9-u yazsam, nisbətən uzundur. Yenə də bir şey yazmağa çalışaq burada. Deməli, K buradan tutaq ki, vuraq, deyək ki, bölək 9-a ya da bölək 10 çıxaq 1-ə. Bu bərabərdir. Sağdakın da, yəni belə göstərək də onda. Gəlin, belə eləyək. Burada K gözləsin, K-nə işimiz yoxdur. K gözləsin. Bunu yazaq nə? Və 10 çıxaq 1. Üzümü. 10 çıxaq 1 və buradakı da olacaq tutaq ki, 10 üstü 47. 3-ə
Üstəgəl, yerindən dəyişirəm də, yəni aşağı-yuxarı eyni şeydir. 10 üstü 46. Axırda olacaq tutaq ki, 10 üstə gəl 1. Bax, bu qayda. Və bunu indi mən 10 çıxaq 1-ə böldüm deyə, vurdum deyə burada. Məxrəzdə bir dənə 9 yaratmalıyam ki, bunlar ixtisar gedəndə bizə birinci ifadəni versin. Və K buradan bərabərdir. Olacaq 10 üstü 48. Çıxaq 1. Çıxaq 1. Bölək. Neçə? 9. Bu gözləsin. Eyni formada. Mən L-i də yazsam. L onda bərabər olacaq nəyə? 2 vuraq. Bunun qabağında 2 var. Bu da buradan problem yaradır, amma onunla qoyarıq yəqin ki. 10 çıxaq 1 olsa, bu da olacaq nə? Eyni qaydada yazsam. Deməli, 10. Bir dəqiqə. Mötəcə də yazıq. Yaxşı. 10 üstü 24 çıxaq 1. Bölək 9. İndi mən bunları alt-alta çıxıram. Yəni, K-dan çıxıram elə. K-dan elə çıxanda bunun sol tərəfini sildirəm. Burada onsuz da artıq məlum dər ki, danışdı onları. K-dan elə çıxanda nə baş verəcək burada? K çıxaq el. Bir dəqiqə. K çıxaq el bərabərdir. Uşaqlar. Deməli, bundan bunu çıxıram da, yəni, aparıb göstərək. 10 üstü 48 çıxaq 1. Bölək 9. Çıxaq 2 vuraq. 10 üstü 24. Deməli, çıxaq 1, bölək 9. Yəni, bunu bu formada göstərə bilərik biz. Çıxaq L buradan bərabərdir. Kaç çıxaq L bərabərdir? Bir məxrəzdə yazsam bunu, belə olacaq, bax. Deməli, 10 üstü 48, çıxaq 1, çıxaq 2 vuraq 10 üstü 24, üstə gəl 2. Bu ifadədə bizə nəyə verəcək? Məxrəzdə qalacaq 9, sürətdə olacaq. Yəni, 2 dənə 1 çıxanda orada 1 eləyəcək. Yəni, tam olaraq 10 üstü 24 çıxaq 1-in hədd kvadratını verəcək. 10 üstü 24 çıxaq 1-in hədd kvadratı. Bunu da sağı silə bilərik, yəqin ki. Deməli, bir dəqiqə. Burada nə baş verəcək? Bir dəqiqə. Burada deməli, 9-da 10 üstü 24 çıxaq 1. Bunun kvadratı. Burada kvadrat var idi. Daha sonra burada nə cür göstərə bilərik? 9-da, yəni 10 üstü 24 çıxaq 1 o deməkdir ki, bərabər tutaq ki, 9, elə bil ki, 24 dənə 9 yaza bilərəm və bunların hasılı olacaq. Bax, burada 24 dənə 9 bu şəkildə. Vuraq bir dənə də 24 dənə 9. Yəni, buradakı 9-ların sayı hər birində 24 dənə olacaq. Yəni, bunu aldıqdan sonra, deyək ki, bundan da 9-ların bir ixtisar gəlsə, burada 1-lər olsun, yenə də fərq eləmir. Sağdakı 9-lar bizə nəyi göstərəcək? 24-ün bölündüyü ədədlər qədər 9 olarsa, bölündüyü ədədlərin sayı qədər 9 olarsa, bu verilən ədəd həmin 9-dan sayına bölünəcək. Məsələn, 24-ün bölənləri nədir? 24-ün bölənləri 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır, 12-dir, 24-dür. Yəni, bu qədər 9 olarsa, bölünəcək. Ona görə. Burada olacaq, məsələn, 99 var, 2 dənə 9 var, 3 dənə var, 4 dənə var və burada 5 dənə 9 var deyə bölünməyəcək. Burada düzgün cavab elə D variantı olacaq. 100-cü suala baxırıq. Amil 4 rəqəmli bir ədəd yazır, sonra yazdığı ədədin rəqəmlərini toplayaraq ilk yazdığı 4 rəqəmli ədəddən çıxır. Buna nümunə olaraq istənilən bir ədəd göstərə bilərik. Yəni, A, B, C ədədləri kimi. A, B, C, D ixtiyari bir 4 rəqəmli ədəd olsun. İlk yazdığı 4 rəqəmli ədəddən çıxır. Nəyi? Rəqəmlərin cəmini. Yəni, çıxaq A üstə gəl B, üstə gəl C, üstə gəl D. Ki, bu cəmi çıxır. Yəni, burada biz maraqlı bir şey görəcək. Yəqin ki, burada deməli, hər birindən, məsəl üçün, 10 mina yazaq bunu. Minadan elə bir ki, birbaşa yazıram artıq. A çıxanda 999 A olacaq. Üstə gəl, 100 B-dən B çıxıram, 99 B olacaq, 9 C olacaq və D-lər gedəcək. Bu nə deməkdir? Bu o deməkdir ki, alınacaq hər hansı bir nəticə nəyə bölünəcək? 9-a mütləq bölünməlidir. Ona görə, amil əldə etdiyi ədədin rəqəmlərinin cəmi 3, 1, 2 olduğuna görə, 3 üstə gəl, 2 üstə gəl, 1. Bu bərabərdir. Geriyə bir dənə rəqəm qalır. Hal-hazırda nə eləyir? 6. Düzdürmü?
Geriyə bir dənə rəqəm qalır. Bunun da elə bir ki 9 ən yaxşısı 9 olsa belə gəlib 18 eləmir daha, yəni. Ona görə biz bunların cəmini daha doğrusu elə 9-dan çıxmalıyıq. Çünki 9-a bölünən ədədlər 9, 18, 27 bu formada gedir. Amma yenə deyirəm, 3 rəqəmi istifadə olunub, 1 rəqəmi 9 olsa belə gəlib 18 eləməyəcək. Ona görə 9 çıxaq 6 bu bərabər 3 olacaq. Yəni C variantı 100-cü sualda. 101-ci suala baxırıq. N bərabərdir 33-ün kvadratı. Üstəgəl 66-nın kvadratı. Üstəgəl 99-un kvadratı olarsa, M ədədinin neçə müsbət böləni var? Burada bir sadələşdirmə eləyərik yəqin ki. 33-ü göstərərik. Tutaq ki, 11-in kvadratı vuraq 3-ün kvadratı. 66-nı göstərərik. 11-in kvadratı yenə vuraq. Deyək ki, 6-nın kvadratı. 99-da yenə də 11-in kvadratı vuraq 9-un kvadratı. Və bu bərabərdir. Bizə nə verəcək? Bərabər 11-in kvadratını çıxardacaq sölə. 3-ün kvadratı olur 9, üstəgəl 36, üstəgəl bu da 81. Bərabərdir 11-in kvadratı vuraq 126 olacaq. 126-nı da sadə vuruqlarına ayırsaq, elə bil ki 11-in kvadratı vuraq tutaq ki 126-nı ayırsaq nə göstərəcək ki? 9-a bölünür 3 yazsaq deyək ki 30 deməli 42 daha doğrusu 42 3 yazsam deməli 14 olur. 2 bölsəm 7. 7, 7, 1. Həm. Yəni 11-in kvadratı vuraq 3 üstü 2, vuraq 2 üstü 1, vuraq bir də 7 üstü 1 olacaq. Əgər hesablama səhv etmədiksə. Bunu natural bölənlərinin neçə müsbət böləni? Yenidə natural böləni istəyir. Yəni qüvvətlərin üzərinə 1 gəlib, bir-birinə vurmaq lazımdır. Yəni 3 vuraq 3, vuraq 2, vuraq 2. O da 6-nın kvadratı eləyəcək. Yəqin 36. C variantı bu sualda. 102-ci sual eyni şeydir. Bu artıq sizə qalmış bir suallardan biri deyək. 103-cü sualda əgər aşağıda verilmiş 5 hökmdən ikisi doğru, üçü yanlışdırsa, K natural ədədini tapın. Burada səhv etmirəmsə, yenə də bir sualın özünə biraz problem var idi. Burada deyəsən 15 yox, 16 olmalı idi. Qaralamada biz elə göstərmişik. Amma 15 olub deyə 2 dənə variant ödəyir. Ona görə bu suala baxmıram. Burada yəni yanlışlıq var. Hər ikisi ödəyir. Amma yenə deyirəm, qarılamada deyəsən biz onu əl yazmada 15 yox, 16 kimi göstərmişik. 104-cü suala baxırıq. Ən az bir rəqəmi 4 olan neçə 3 rəqəmli ədəd var? Ən az bir rəqəmi 4 olan neçə 3 rəqəmli ədəd var deyə soruşur. Onda biz necə göstərə bilərik? Deməli, tapıram bir yüzlükdə 3 rəqəmli sıxdı, onsuz da düzdürmü? Bir yüzlükdə yox, ən az bir rəqəmi 4 olan neçə, hə, 3 rəqəmli. Bir yüzlükdə neçə 4 rəqəmi var? Məlumdur ki, bir yüzlükdə 20 dənə 4 rəqəmi var. Amma bizə 4 rəqəmi lazım deyil də, yəni 4-ün istifadə olunduğu ədədlərin sayı lazımdır. Yəni orada məsələn deyək ki, 144 ədədində 2 dənə 4 var. Amma bir dənə ədəddə istifadə olunub. Ona görə burada 20 yox, 19 dənə ədəd götürüləcək. Və 19 vuraq burada 8 olacaq. Niyə 8 deyəcəm? Bu bərabər deyək ki, 8 əvə 9-un deyək ki, 72, 152 olur. Aha, 152 burada. 8 niyə oldu? Çünki 8 ona görə oldu ki, bir də 400 var. Məsələn, 400-ün hər birində, 400, 100-ü 4 olan hər bir ədəddə 4 olunduğu, istifadə olunduğu üçün burada elə bil ki, 100 dənə də burada əlavə olunacaq ki, 400-dən 499-a qədər bu ədədlərin içində. Ona görə burada olacaq nə? 100 üstəgəl 152. Bu da bərabər 252 olacaq. Deməli, burada düzgün variant, C variantı. Bu da maraqlı, sasmalı sualı imiş. 2022-ci ildə düşmüş sual.